Qorayev səhər qaydanlar. Sərdər. Nə oldu? Ondan azar edir. Sərdər. Oldu mu? O çıxmadı. İşə apeləsiyaya qaydanlar. Apeləsiyaya qaydanlar. Təyin olunacaq, olunacaq elə. Apeləsiyaya. Nə oldu içəridə bəşər? Polislər. Uzun müdafiə getdi. Yəni vəkillər çıxışlar elədilər. Müdafiə həm müdafiəçilər, həm də belə deyək, dövlət ittihamçısının nümayəndəsi. Amma uzun belə hakimlər müşavirəsindən sonra belə qərar qəbul olundu ki, apellyasiya məhkəməsinin hökmü ləğv olundu. Yəni yenidən qaytarıldı iş apellyasiya məhkəməsində. Məhkəmə instansiyası. Qismən təmin olundu məhkəmə, amma Mehman Hüseynov azadlığından bağlı qərar qəbul olunmadı. Yəni həbsdə qaldı, amma qismən təmin olunubdu. İndi apellyasiya məhkəməsində hansı proses gedəcəkdir, onu gələcəkdə biləcəyik. Hakim əsaslandırdı mı nəyə görə apellyasiya məhkəməsinin qərarını? Yəni orada cinayət vəkillər ondan bağlı yəqin ki, açıqlama verir. Orada hansısa maddələr istinad olundu və bildirildi ki, qismən təmin edilsin və apellyasiya məhkəməsinə qaytarılsın. Siz də təqdim edin ki, məsələ təzədir. Bu da qoyulur. Nə baş verdi? Ali məhkəmə Bakı Apellyasiya Məhkəməsinin qərarını ləğv elədi. İşi yeni apellyasiya baxışına qaytardı. Kassasiya şikayətini qismən təmin elədi. Və biz bu qərarla razı deyilik. Ona görə biz tələbimiz ondan ibarət idi ki, Ali Məhkəmə bəraət verici əsaslarla xitam versin. Ancaq belə bir qərarın qəbul olunması Mehman Hüseynovun həbsdə saxlanma müddətini faktiki olaraq artırdı. Və eyni zamanda biz düşünürdük ki, əgər Ali Məhkəmə başqa qərar qəbul etsə, 3 oktyabrda Mehman Hüseynovun 3-də 1-i tamam olurdu. Bundan bağlı məntəqə tipli cəzaçəkmə müəssisəsinin keçirilməsindən bağlı ərizə verək. Ancaq hazırda Ali Məhkəmə qərarı ləğv etdiyinə görə bu hüquqdan da Mehman Hüseynov məhrum oldu. Apellyasiya məhkəməsinə nə vaxt təyin edilir? Apellyasiya məhkəməsinin təyin edilməsi təxminən 1 ay 40 gün sonra təsadüf edəcək. Ali Məhkəmənin qərarı adətən 1 ay ərzində çatdırılır tərəflərə. Ali Məhkəmənin qərarına siz razısınız, vəkillər? Ali Məhkəmənin qərarıyla qismən razıyıq, pozuntunu tanıma hissəsində, ancaq biz tələb eləmişdik ki, qanunla da tam səlahiyyəti vardır ki, Ali Məhkəmə yekun qərar qəbul etsin və ona görə qərarın yekun qərar olmamasından narazıyıq. Mehman Hüseynovun azadlığa buraxılmamasından narazıyıq. Özü də bugün iştirak etmədi, məhkəməyə gətirilmədi. Gətirilməsi barədə ərizə müraciət eləmişdi, ancaq Ali Məhkəmə onun gətirilməsini təmin eləmədi. Mehman Hüseynovun nəyə görə həbs olunduğu heç kim üçün heç bir cinayət törətməmiş bu şəxsi daha uzun müddət orada saxlamaq mümkün olmayacaq. Amma müxtəlif vasitələrlə onun həbsdə saxlanma müddəti artırılır. Bugünkü qərar da dolayısıyla ona xidmət elədi. Bir tərəfdən bütün dünyaya Azərbaycan xalqına mesaj verilir ki, cüya hansısa hüquqi prosedurlar gedir, mehmanın azad edilməsi ehtimalı var, adamlar sakitləşdirilir, beynəlxalq ictimaiyyət sakitləşdirilir, amma heç bir günahı olmayan adam həbsdə saxlanılır. Faktiki onun həbsdə saxlanma müddəti artırılır. Bax, belə bir oyun qurublar bunun hamısını göstərir ki, Azərbaycanda dövlət hakimiyyəti bugün çox təəssüf ki, sadə insanları, o cümlədən söz azadlığının keşiyində duran Mehman Hüseynov kimi blogerləri deyil, onun ifşa elədiyi oliqarxları müdafiə edir. Korrupsiyonerlərin hakimiyyətidir. Ona görə də Mehman Hüseynovdan qisas alırlar. Bu qisas təəssüf ki, hələ də davam edir. Amma təbii ki, daha uzun müddət mümkün olmayacaq. Yəqin ki, ümid edirəm ki, tezliklə biz Mehman Hüseynovu azadlıqda görə biləcəyik. Sağ olun. Gəlsən, gəlşən. Buralarda yani
Bu çete gel. Adam nereye?